Ötən ilin sentyabrında dünyasını dəyişən millət vəkili Qənirə Paşayevanın məzardaşının görüntüsü yayılıb. Axşam az mərhum deputatın məzarının fotosunu təqdim edir. Qeyd edək ki, Qənirə Paşayeva səhhətində yaranan ciddi problemlərlə əlaqədar sentyabrın 23-də xəstəxanaya yerləşdirilib. Həkimlər onun həyatını xilas edə bilməyib. 20 yanvar şəhidlərini anmaq istəyən hər kəs bugün şəhidlər xiyabanına axışıb. Əllərində qərənfillər, gözlərində kədərlə ziyarətə gələn vətəndaşlar şəhidləri qürurla anır.